Laçında beynəlxalq statusa malik hava limanının inşası Qarabağ və Şərqi Zəngəzurun dünyaya açılan hava qapılarına çevrilməsi baxımından mühüm tarixi hadisədir. Bu sözləri əslən Laçın rayon Pircahan kənd sakini Qartal Tikinti firmasının direktoru Şahin Məmmədov bildirib. Laçın beynəlxalq aeroportunun açılışı çox böyük hadisədir. Xüsusilə Laçınlılar üçün bir qürurdur. Mən əslən Laçın rayonunun Pircahan kəndindənəm və çox maraqlı bir hadisədir ki, bu aeroportda gedən samolyotlar bizim kəndin üzərindən uçur, Pircahan kəndindən keçib, Alqul kəndinin üstündən Mirayaldan keçib gedir. Və əvvəllər ancaq buradan qartallar uçardı. İndi qartallarla yanaşı böyük həcmli mülki samolyotlar da uçur. Bu çox önəmli bir hadisədir. Digər tərəfdən bu Qorçunu, yəqin ki, Laçınlılar Qorçunun relyefini yaxşı tanıyır. Həqiqətən Qorçu kimi bir ərazidə, ümumiyyətlə Laçında bir hava limanı qurmaq üçün ərazi tapıb tikmək çox çətin məsələ idi. Yəni, burada hava limanının tikilməsi bir inşaat elminin, inşaat texnologiyasının çox nailiyyətidir. Orada nə qədər böyük dağlar parçalandı, nə qədər böyük deməli təyyarələrin enib qalxma zolağının tikilməsi üçün çox böyük torpaq işləri görüldü və uyğun bir yer seçildi ki, bu Laçın Kəlbəcərə yaxın bir yer olsun. Çünki buradan Laçına cəmi 30 kilometr yoldur. Kəlbəcərə də yaxındır, 60 kilometrdir. Yəni bu buradan həm Laçına, həm Kəlbəcərə rahatlıqla getmək olacaq. O köhnə, o tarixi Kəlbəcər-Laçın tunelindən keçərək Kəlbəcərə də getmək olacaq. Digər tərəfdən bu Qorçu yoluna gedən asfalt yol çox təmir olundu və indi asfaltdır. O da bizim Pircahan kəndinin yaxınlığından keçir. Yəni o Qorçu ilə Laçın arasındakı kəndlər üçün çox gözəl bir yol infrastrukturu da bu aeroportdan tikildi. Onun sözlərinə görə bu hava limanı yalnız nəqliyyat və logistika imkanlarını genişləndirmir. Eyni zamanda regionun gələcəkdə böyük turizm məkanına çevrilməsinə ciddi töhfə verir. Bu aeroportun deyək ki, əhəmiyyəti beynəlxalq baxımdan deyək ki, çox uyğundur. Laçının necə bir strateji əhəmiyyətə malik olduğunu istər hərbi nöqteyi-nəzərdən, istər mən hər kəsə aydındır. Digər tərəfdən isə bu imkan verəcək ki, Laçınlılar artıq qısa bir müddətdə, deyək ki, 2 saat ərzində Bakıya gedib gələ bilsin və öz biznesini qura bilsin. Və beləliklə bu daha da bir də imkan yaradır ki, o ətrafda olan Laçınlılar öz kəndlərini gedib bərpa etsin, icazə verilsin ki, onlar öz kəndlərini bərpa etsin, kənd təsərrüfatı ilə məşğul ola bilsinlər, məhsul bolluğu yarada bilsinlər. Şahin Məmmədov 44 günlük Vətən müharibəsindən sonra Laçında qarşılaşdığı maraqlı bir hadisə haqqında danışıb. Bir dəfə Kəlbəcərdən Laçına girdim və müharibə yeni bitmişdi. Bir əskər məni evə dəvət elədi ki, gəl içəri. Girdim ki, evin sağında solunda matapiladan odunlar doğranıb. Mənə də çay verdilər, yaxşı da isti peş yanırdı. Dedim, nə yaxşı isti otağınız var? Dedilər ki, Allah Şahin müəllim var Sumqayıtda, Qartal Tikinti firmasının direktoru. Onun canı sağ eləsin. Bizə dəyəri 2000 manat olan Almaniya istehsalı matapilalar göndərib və bütün Kəlbəcər Laçının odun təminatı onun köməkliyi ilə olunur. Mən dedim, o adam mənə inanmadılar, məni qucaqladılar, ağladılar və baxın, biz də öz mükafatımızı bu cür işlərdə görmüşük. Bu cür Laçının hərbi hissələrində dəstəyinə, şahid əyərlərinə, qadilərə dəstəkdə getmişik və bu işimizdə davam edəcəyik. Kapitulyasiya aktının imzalanmasından sonra 2020-ci il dekabrın 1-də Laçın rayonu Azərbaycana geri qaytarıldı və bu münasibətlə Qartal Tikinti firması tərəfindən avto yürüyüş təşkil olunub. Həmin yürüyüşdə Azərbaycan, Türkiyə və Pakistan bayraqlarının birgə dalğalanması qardaşlığın göstəricisidir. Bu qardaşlıq əbədidir. Siz xatırlayırsınız, biz Laçın alınan zaman avto yürüyüş keçirdik və bu avto yürüyüş zamanı bizim avtomobillərə, yürüyüşümüzə çox tanımadığımız insanlar qoşulurdu. Və onlarda da görürdük ki, onlar da Türkiyə və Pakistan bayraqlarını dalğalandıraraq gedirdilər. Yəni, Türkiyənin və Pakistanın 44 günlük müharibədəki rolunu insanlar onu çox gözəl hiss etmişdi və onu bir, deyək ki, heç bir göstəriş olmadan onu büruzə edirdi, onu təntənəli şəkildə göstərirdi.
Beynəlxalq hava limanının açılması və üç ölkə prezidentinin Laçında üç tərəfli giriş keçirilməsi biz Laçınlıları çox qürurlandırır və bu bir mesaj oldu ki, Laçın gələcəkdə də üç qardaş ölkənin deyək ki, qoruması altında olacaq. Elvin Qudrətov, Şəmslan Fikrətli, Elbrus İsmailov bu gün informasiya proqramı üçün.